Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün maraqlı bir yeməyimiz var, istədim bunu da sizinlə bölüşüm. Yeməyimiz belə küpələrdə bol tərəvəzli ətli yeməkdir. Amma üzərini xəmirlə bağlayırıq, qapaq əvəzi xəmir arasında küpədə bişmiş tərəvəzli ətli yeməkdir. Közdə pişiriləcək. 1-2 videomundan əvvəl bilirsiniz ki, hazırladıq. Çox təəssüf ki, küpələrimiz yox idi. Biz də çuğun qazanda hazırladıq. Çox sağ olsun, qaynatam küpələr aldı, gətdi. Çünki rəylərdə çox xanımlar yazdı, piti belə olmur, piti belə olmur. Ancaq biz bilirik ki, əsr piti Şəki pitisidir. İndi inşallah artıq küpəmiz var. Əsr Şəki pitisini bu küpədə evdəki sobanın üzərində dəmlənə 7-8 saatda qoyarıq, rahat pişər, olar əsl şəkil pitis. Bir dənə şirniyyat hazırlayıram. Sayda bir cemlə hazırlanan ruletdir. Üst bəzəyi maraqlıdır. Biz axıra qədər izləyin. İnşallah ki, bəyənirsiniz. Demək, bizə nə lazımdır? Körpə dana əti, kəkli yotu, dəfnə yarpağı, tuz istiyot, rəhli biberlər, pomidor, kartof soğan, bir də cəfər. Bütün əti, tərəvəzləri hamısını kub şəklində doğruyuruq. Ətimizi dostlar çox böyük yox, yəni xırda doğuyur ki, çünki küpələrimiz balacadır, haradasa bir küpəyə 5-6-7 tikəndi nə qədər sığır, elə də ki, bütün tərəvəzlərimizdən də olsun. Ocağımızı da yandırıq ki, közümüz düşsün. Ey gün gel, buraya gel ayım. Dostlar, bütün demək tərəvəzləri, əti hamısını kub şəklində doğradım, göyərtində doğradım. İndi xəmirimizi də qataq, ağzını bağlamaq üçün, sonra tərəvəzləri əti yığaq küpənin içərisində. Küpənin üstünü bağlamaq üçün də ayrı xəmir yoğururuq.
Haydi, ilıq suyla da xəmir edirəm. Balası anasından yekədir, yəni bu. Balı ananı keç. Dostlar, küpələrimizi də dünən alandan sonra demək, suyla doldurdum yenə. İçərisinə dedilər bir demək, tikə quyruq tulla, tök qazanın içində 5-6 saat qaynat. Tam qaynatdı. Artıq küpələrimiz də pişirdi. Damaq dadına uyğun duz tökürük. Və tərəvəzlərimizdən kartof, rəhli biberlər, pomidor, göğərti, dəfnə yarpağı, kəhli otu. Hamısından aram-arama töküb, ağzına dolana qədər yığırıq. Demək, əslində buna quyruq tökməliyik. Uşaqlar ki, quyruq sevmir. İçində quyruq olsalar yemirlər. Həm də ki, təzik evdə də qaynatamda təziki var. Ona görə hər küpəyə eynən tərəvəzlər kimi bir kub şəklində belə ərinməmiş kərəyağı tökürəm. Çünki yağsız olmasın, ətimiz yağsızdır. Şəhər evində yaşayanlar belə küpələrdə bunu sobada da etmək olur. Ağzın eyni xamırı soban üstündə qoyun. Soban içərisində bişənə qədər sobada bişirə bilərsiniz. Başlayalım.
Öz xəmirindən də ağzını belə bağlayırıq. Bursa həqiqətən elə çiçi də daha xoşu gəlir, çox gözəl görünür. Xəmirin üzərini də duru yağına yağlayırıq ki, quru olmasın, yəni yanmasın, yaxşı qızarsın. Yəqin ki, ağlanır. Əslində bu pişməli də hazırda küpə şeydə, külfədə, təndirdə. İndi bizim də təndirimiz yoxdur inşallah. Bizim bunlar belə hələlik üzərinə sarcını çevirək, kömürdən üstünə yığaq. Altına olsun, neyse. Dostlar, indi də rulet şeyliyyatımızı hazırlayırıq. Bizə lazımdır 6 ədəd yumurta, 50 qram duru yağ, 50 qram su və ya süt, 1 istəkən şəkər tozu, 1 xörək qaşığı kakao, arasını zövqə görə istəsəz kremlə, istəsəz belə cemlə, 1 istəkəndən biraz da artıq un, 1 çimlik də duz. Başlayıq hazırlamağa, bir ədəd də qabartma tozu. Yumurtanı ağından ayırırıq. Sarısını ağından ayırıb, ayrı-ayrı mikserlə qarışdıracaq. Üzərimiz hazırdır, belə bərk olmalıdır, indi yumurtanın sarısını qarışdıraq.
kimi hazırladığımız kütləni bezeyin üzerine tökürük az az. Bir istiqamətdə yavaş yavaş karıştırırız ki köpü sönməsin. Demek bir qaba su atlıyaq. Yani süd varsa süd, yoksa su. Hazırladığımız bu kütülədən bir iki kaşık töküb tam həll eləyib xəmirə tökəcəyik. Yine az az tökürük. Bir stəkan, bir de hardasa bir dolu xörək kaşığı əlavə onu tökürük. Yenə onu az az əliyib bir istiqamətdə qarışdırırıq. Üzünün bəzəyi üçün biraz xəmirimizdən ayırıb kakao qatacağıq. Təxminən bax belə 2 dolu spatula ilə bir. Xəmirimizi yağlı kağızın üzerine tökürük. Torbanın ucunu çok nazik kəsirik. Böyle zigzaklar edirik. Demek sobanı da önceden isitmişim. 140 derece sobada 600 rejimde pişirelim. Baxaq görək hamurumuz qızarıb mı? Artık buğlanır, ətri gəlib. Xəmir altında pişen. Tərəvəzli, xaşlamamış deyir buna. Evet, dəsmalla da barabar isti-isti bükürük. Düz-üzü arxada qaldı.
yarım saat kadar böyle dursun. Sonra arasını cebini çekek. Dostlar, artık yemeğimiz hazırdı, pişib. İnşallah ki eti de, tərəvəzlər de pişmiş olar. Ya Allah, üzümüz ağ eləsin, yaxşı pişir. Yaxşı olar. Ya Allah. Güzel ətri. Görək əti, tərəvəzlər pişibmi? Tamamilə əti çox burada. Gözü olsun, əllərinə sağlıq. Xoşladınız, xoş olsun. Əsr qışın yeməyi boğulana-boğulana sizə bir nömuna deyək, xaşlama da deyək. Mən də xaşlamaya kartı vurulmur, amma bir növdə yemək. Dostlar, mən ruletimizin arasına gavalı cem edirəm. Yəni, istənilən bir cemdən olar. Krem də olar, qaymaq da olar, qatlaşdırmış süt də olar, şokolad da olar. Nə istəsəniz, mən bugün sayədə öz hazırladığım cemdən hazırlayıram. Artıq öz bəzəyi üzündəndir, ona görə buna üzünə heç bir bəzək vurmuruq. Bu yayda hazırladığım qızıl gül mürəbbəsidir. Çox gözəl ətri var.
Bilirik ki, qızılgül mürəbbəsi ürəyin dərmanıdır. Bu da babanın bağına ki getmişdik, Səməndər baban. Oradan yığdığımız qırmızı moruq mürəbbəsidir. Ancaq bu mürəbbəmiz qaynadılmışdı. Hası ki, bunun çiğ mürəbbəsini hazırlamışdım. İkisi də çox gözəl, dadlı çıxıb. Limon sağlık mı? Bugün get boş kalma. Fakir dedim de yaxşı biliyorsan. Krem yoktu. Bence kremle iyiysen fakir. Sen tələsi evde krem yoktu. Tələsi bir qonaq geldi dostlar. Tez bazar. Tembel yemidi bu.